Artıq xallar məlum oldu. Finalçıları mükafatlandırmaq üçün münsiflər heyətindən Eldar Mansurov və Tom Rosrock'u səhnəyə dəvət edirik. Alqışlarınızla. Böyük səhnə müsabiqəsinin izləyici simpatiyası mükafatı Tomris Nəsibliyə verilir. Mən burada bir xarici jüri kimi bir xüsusi bir hədiyəm var. Bunu vermək istəyirəm. Böyük səhnə müsabiqəsinin ən yaxşı quruluşa görə mükafatı Səidə Əliyevəyə təqdim oldu. Mənim başqa bir xüsusi bir hədiyəm var, beynəlxalq jüri kimi. Cəbraila var. Cəbraila mənim xüsusi bir hədiyəm var. Və bizim super finalçılar. Aysel Nərmanova. Nigar Hüseynova. Və Vlada Axundova. Böyük səhnə şovsunun bu dəfəki şovsu yavaş-yavaş bitmək üzrədir. Qarşıda isə bizi super final üçün düz 3 həftəlik hazırlıq prosesi gözləyir. Super finalçılarımız sizin gözlərinizin qarşısında. Ən peşəkar xoreoqraflar, stilistlər, müəllimlər və əlbəttə ki, prodüserlər, rejissorlarla çalışacaqlar. Onlar ən yaxşı studiyalarda mahnılar yazdıracaq, ifalar edəcəklər və şov-biznesin bütün dolanbaclarından keçəcəklər. Bütün bunları diqqətlə izləyib və sizə ən çətin sirlərdən belə agah edəcəyik və super ulduzlarımızın yeni hitləri ilə sizin qarşınıza çıxacaq. Amma bütün bunlar bugün iştirak eləmiş 3 iştirakçı nail olacaqlar bunlara. Budur, yaşlıların ən yaşlıları olan üçlüyü artıq qarşınızdadır. Kim bilir, bəlkə də biz bugün ən yaxşı, ən yeni Avropa, bəlkə də dünya ulduzlarının doğuşunun şahidi olduq. Və inanın bizə, ən maraqlı anları çəkib sizin qarşınıza çıxacaq və sizlərə hər şeyi göstərəcək. Gələn həftədən super finalçıların realitisi başlayır. Hər anlarını belə görə biləcəksiniz. Super ulduzlar qarşınıza çıxacaqlar. Layihənin baş təşkilatçısı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə öz dərin təşəkkürümüzü bildiririk. Düz bir həftə sonra görüşənə dək. Hələlik. Görüşənə dək. Təşəkkürümü bildirəm mənim üçün də əməyi keçən hər bir insana, Gənclər və İdman Nazirliyinə çox böyük təşəkkürümüzü bildiririk bu gözəl imkana, fürsətə görə. Profesional insanlar da işlədi və mən hər şeydə, oradan da çox şey götürdüm bu proyektdən. Hər kisi çox təşəkkür edirəm. Çox sağ olun, çox sağ olun, çox sağ olun. Özümü belə bir yerdə gözləmirdim və... Amma müsiflərdir, nə deyə bilərəm ki? Mən şəhid olmalıydım.